belə mövqeyi tutması ancaq ondan irəli gəlir ki, Əli Əliyev bugünkü idarəçilik sisteminin avtoritar bir sistem olduğunu, Azərbaycanda korrupsiyanın rüşvətin miqdarını, büdcə vəsaitlərin müəyyən layihələr adı ilə doğrulanması, bütün bu hadisələri Əli Əliyev necə lazımdır, xalqa çatdırırdı, bunların sxemləri, bunların bütün o cinayətkar və korrupsiyonel hərəkətlərin xalqa çatdırır. Ona görə də bir gün xalq onun sözünü deyən, həqiqəti deyən və onun bu bəlaya düşər olmasının səbəbləri deyən insanların arxasında olmalıdır. Və burada mənə elə gəlir ki, həm Azərbaycanın ziyalı adamları, həm alimlər, həm müəyyən müxalifət nümayəndələri bu işdə iştirak etməlidir. Və yekun olaraq başqa bir fikri də söyləmək istəyirəm ki, bizim dost kanallar, dostlarımız keçən səfərki məhkəmə hadisəsindən sonra Əli Əliyevin partiyası haqqında, Vətəndaş İnkişaf partiyası haqqında müəyyən dəqiqləşməmiş məlumatlar verdi və bu məlumatlar mənə elə gəlir ki, dəqiqləşməmiş məlumatlardır. Əli Əliyevin əgər siyasi partiyasının, onun partiyasının hansı fəaliyyətdə olmağını bilən varsa, həmin dostlar gələn, buyursunlar bizim partiyanın qərargahına, bizim partiyanın aparatı ilə, işi ilə tanış olsunlar, bizim partiyanın fəaliyyəti ilə tanış olsunlar və onda əmin olacaqlar ki, necə Əli Əliyev fədakar və həddindən artıq savaşqan bir liderdirsə, onun partiyası da eləcəyinə bir partiyadır və onun komandası da eləcəyinə bir partiyadır. Biz partiya olaraq Əli Əliyevin qeyri-şəssiz və həmən azad olmasını tələb edirik. Çox sağ olun, təşəkkür edirik. Sıqqan məhkəmə bitdi, Əli Əliyev məhkəməsi bitibdi, qeyd edək ki, yaxın. Məhkəmə haqqında nə danışım? Bu masturbant gəlmişdi, oturmuşdu orada. Can Ramiz Göyüşovda. Canlı meyit kimi oturmuşdu, heç nə danışa bilmirdi. Onun əvəzinə vəkil, vəkillik eləyirdi, hər şey danışırdı. Nə bilim, o masturbantı müdafiə eləyən, elə özü masturbant olan, mən bilə başa düşürəm, başqa cür ola bilməz. İcraatda qəbul olundu mu? Bəli. İcraatda qəbul olundu, onu qeyd eləmək istəyirəm ki, Əli müəllimə, hətta qiyiminəcəm təzikrən, qiyiminəcəm, icazə verməyirlər, ax gördük deyilsin, icazə verməyirlər, qalsın, bunun nə mənası var, bunun ilə nə demək istəyir bu hakimiyyət, bu aşağılamağın hansısa bir növüdür mü onlara görə, ya psixi təsirdir mi, başa düşmək olmur ki, niyə belə ustaların sözü var, düşovu variantlar, Azərbaycan ucuz variantlara əl aparırlar. Əli müəllim özü pistol gördük, bayqoy ruhlardır, necə deyirlər, mübariz bir ruhlardır Əli müəllim. İndi ayın üçün gözləyək, bu ədalət məhkəməsindən başqa ilahi bir məhkəmə də var da bilirik də idi. Biz onları tapşırırıq ilahi məhkəməyə. İyun ayının üçündən gəlir. Əli müəllimə təzyiqlər var, evinə təzyiqlər var, ailəsinə təzyiqlər var. Əli müəllimin özünü dediyi sözlər. Qalcanaların mələməsi. Bunlar hamısı bir zümrük kimi birləşməlidir. Əgər birləşməsə, bu qaldı, bir dəxildə qarcalayıb, onu məhv edəcək. Təsəvvürləyin. Bir partiya, baxın, o gözlük partiya sədirləyənin demək olar ki, iki nəfər gəlir. Niyə? Siz axı bu millətə, bu məmləkətə rezident olmaq üçün gəlmişsiniz. Biz hamımız sizi potensial seçkiləriz. Məndən xoşun gəlməyə bilər. Amma siz haqqı tablanır. Sən sabah ruhuna təhcəsinə qaran dolduğuna bir xalqın başına oynasın. Əli Əliyevin həm birinci, həm ikinci, həm üçüncü məhkəməsi Azərbaycanda məhkəmədə heç bir əsər əlamət olmaz. Mən bütün xalqımıza hərtər genosidi ortada olmaqla bax, bütün bu insanların hamısının olan zülüm ətrafında birləşməyə çağırır. Yoxsa bu həmişə, təsəvvürləyin, Amerika demokratik, İngiliz demokratik eləmir. Onların niyə 60 dənə partiyası yoxdur?
abi hele yaxşı şeydi. Bak, heç olmasa 50-sini yarasınlar, 40-ını yarasınlar. Bunlar hamısı ondan ödəlidir. Biz öz problemlərimizdə, hər kəs öz qrup problemlərlə məşğul olsun, bu rejimin də ömrü uzansın. Nə qədər ki, belə şərəfsizlər var, 68 yaşında bu adam gəlib utanmadan orada oturubdur. Bu adam dur, nə qədər sifətsiz, nə qədər ləyazətli adam ki, gəlib insan ödəsin. Bu nədir? 8 ay, 9 ay işte şərəf ləyaqətsiz gəzir, bunu da yap partiyasından çıxardıblar. İndi kimsə bana şu öyün yıxılmasın, sənin şərəf ləyaqətini kimsi ki? Bu, olubdur ki bu iş. Mən oradan çox, bütün Azərbaycan xalqına, bütün Azərbaycan xalqına müraciət edirəm. Əgər biz hər genosik başda olmaqla, havuz analarını, gəncə analarını, ondan sonra Nardaran analarını və bütün bəşəriyyət görç olacaq, bir hərəkətlə qalxmasa bunların ömrü uzanacaq və hamında bir-birinə düşman edəcək. Mən bütün Azərbaycan xalqını, xalqımızın, dövlətimizin onurğa sütunu olan, olduğu olan ləyaqətsizlik və ayrı-ayrı fərdləri olan ləyaqətsizliyə qarşı ehtiyac edib ayağa qalxmasa. Əgər biz bunu eləməyiksə, bizə nə eləsələr yerim. Mən onu başa düşürəm. Və Əli bəyin də, niyə? Çünki Əli bəy sındıra bilmirlər, bir şey tapa bilmirlər. Ağlı var, savadı var, mövqeyi var. Bütün dedikləri şeylərin hamısını sübut eləyir, orduya qoyur. Heç kimə də təqdir eləmir. Bunu gətiriblər bir adam, yap partiyasını. Allah rəhmətləsin Şiruz Təbrizə, simasız quldurlar partiyasının tamamilə partiyadan qurulmuş bir şərəfsizi 68 yaşında gətirir, millətə qurulur. Mən bütün Azərbaycan xalqını bu ədalətsizliyi, bu nadan sistemində birləşib Azərbaycan xalqına olan tarixi xəyanəti bu da sizdən qurtarmaq üçün mübarizəyə çağırıram. Nə olur, təşəkkür edirəm. Fətvə. Fətvə. Məsləhət prosesində çox təəssüf ki, biz iştirak etdik. Son 6 ay ərzində artıq Vətəndaş Fərqləşmə Partiyasının sədri Əli Əliyevə qarşı hükumətin şəxsən dövlət başçısı İlham Əliyevə göstərişi və siyasi iradəsi ilə 3-cü məsləhət prosesi qurulubdu. Prosesi həm Əli müəllimin özü belə adlandırdı, elə biz hüquq müdafiəçiləri də belə adlandırıb, açıq deməli. Proses masturbasiya prosesi kimi Azərbaycanda hüquq tarixinə həkk olunur. Söhbət nədən gedir? Bir neçə ay bundan öncə Yeni Azərbaycan Partiyası Nəqədir rayon təşkilatının sədri Göyüş Öfçü soyadlı bir şəxs xoşa gəlməz biyabırçı qeyri-etik görüntülərlə özdə xidməti kabinetində gündəm oldu. Bunu həmin dövrdə elə hakim partiyanın özü əxlaqsızlıq saydı. Partiya sıralarından bu adamı qovdu. Və bu sentyabr ayında baş veribdi. Təsəvvür edin, təxminən artıq bir ilə yaxın bir müddət. İndi bu adam yenidən bilmirəm, asqırıb ində ayılıbdır ki, güya ki, bunun şərəf və ləyaqəti tapdanılıb, təhqir olunubdur. Əli Əliyevə qarşı bu sitam qaydasında şikayət ünvanlayıbdır. Məsələnin hüquqi tərəfi lap belə bərbat vəziyyətdədir. Müdafiəçi göstərdi onu, Toru bəy. Ümumiyyətlə, xüsusi iddiamçının şikayətində dırnaqarası da olsa, şərti də olsa, cinayətin baş verdiyi tarix konkret olaraq göstərilməyib. Yəni, nə zaman bu güya cinayət baş verib, güya nə zaman Əli Əliyev adamı təhqir edib. Suallar ünvanladı ki, sən təhqir olunduğun tarixlə bağlı nə söyləyə bilərsən, gözlərini döyüldü. Və təbii ki, biz indi növbəti məhkəmə proseslərində də buna aydınlıq gətirəcəyik. Sentyabr ayında baş vermiş bu məsələ ilə bağlı Əli Əliyev təbii ki, heç bir təhqirə yol verməyibdir. Sadəcə bu adamın etdiyi hərəkəti ictimai qaydada yenidən bildiribdir ki, bəli, belə bir adam partiya sıralarında bugün yararsız, mənəviyyatla, əxlaqla bir araya sığmayan hərəkət etdiklərinə görə partiyalara qovulur. Yəni, bu zaman-zaman əslində hakim partiya bunu öz rəqiblərinə qarşı, müxalif fikir daşıyıcılarına qarşı, ayrı-ayrı tənqidçilərə qarşı sərgiləyibdir uşaqdan aşağı zərbələr. Bugün isə öz təşkilat sədri bu vəziyyətdədir.
Qısası, harada hörmətsiz, harada izzətsiz, harada ictimai nüfuzu plintusun dibində olan insanlar varsa, tapırlar, çıxardırlar ortaya. Cəmiyyətdə nüfuzu, çəkisi, hörməti, ləyaqəti yüksək olan şəxslərin üzərinə qaldırırlar. Mən baxdım məhkəmə prosesində o Göyüşovun vəziyyətinə. Adam faktiki olaraq açıq demək lazımdır. İflic vəziyyətindədir. Adam faktiki olaraq mənəviyyat belə deyil, mənəvi cəhətdən sönmüş bir vəziyyətdədir. Görün, belə bir adamı hansı şəkilə salırlar? Vətəndaşı bu şəkilə salmaq, belə sındırmaq, belə necə deyim, qanunsuzluqla, mənəviyyatla, əxlaqla bir araya gəlməyən bir halətə müstəvi yətirmək nəyə sığır? Bu hakimiyyətdən biz bunu görürük. Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev sadəcə prinsiplərində sabit qədəmdir. Dönməzdir. Mütləq və mütləq bunlar çalışırlar ki, Əli müəllimə qarşı hücumları o səviyyə gətirsinlər ki, bunun iradəsini sındırsınlar. Arda 5 ay, 6 ay müddətinə azadlıqdan məhrum etmək istəyirlər ki, Əli müəllim dursun ya əf verzəsin, ya xahiş eləsin. Hətta indi özü anonsunu verdi məhkəmədə. Daha da ağır represiv tədbirlər var. Zəncilərlə və s. və ilaxı yaxınlarına qarşı bu növbəti mərhələlərdə hər vəclə hazır ki, hakimiyyət çalışır ki, Əli Əliyevi məhbəsdən sındırıb azadlığa bıraxsın. Amma biz nəyə görürük? Görürük ki, Əli Əliyev kifayət qədər prinsipialdır, kifayət qədər, mən deyim ki, hətta sərtdir, adekvatdır. Bununla sadəcə nəyə nail olacaqlar? Bununla mən düşünürəm ki, VIP-in və Əli Əliyevin istimaiyyət arasında bir hüquq müdafiəsi olaraq mən bunu kənardan görürəm. Mövqeylərinin daha da möhkəmlənməsinə nail olacaqlar. Burada vətəndaş ve İnkişaf Partiyası üzvləri deyil, sıravi üzvləri deyil, sadəcə baxırlar bu haqsızlığa, bu vicdansızlığa qarşı dözmürlər, özlərini ifadə edirlər. Nə vaxta qədər bu biabırçılıq davam edəcək, harada bitmiş, harada hörmətsiz, izzətsiz, harada ümumiyyətlə konkin insanlar var, çıxardım ortalığa normal namusu kişilərin üzvlərinə qoymaqla bu nəyə nail olmaq istəyirsiniz? Nəyə nail olmaq istəyirsiniz? Siz ancaq cəmiyyətə ləyəqətsizliyi, şərəfsizliyi, namussuzluğu, qeyrətsizliyi yaşayırsınız da. Kimlərin üstünə kimləri qoyurmuş. Belələri bunların əslində əlində, insanında çoxdur, az deyil, çoxdur. Hələ bu proses 5 ay müddətində də yekunlaşmasa, növbəti var belələrini çıxarıb atacaqlar ortalığa. Müdafiəçi nə deyir? Deyir ki, kimlərsə əgər o görüntülərlə bağlı fikir bildirsə, yaysa Dövlət Təhlükəsizlik Xidməti araşdırma aparır. Biz də cəlb eləyəcək ki, onların barəsində məsuliyyət tədbirləri. Mən də müdafiəçiyə söylədim ki, yayınlardan birdən mən, iş verən, DTX-yə məlumat ver, bizi də sağırsın. Hələ bu, oturmuşsunuz xidməti kabinetdə, partiya sədrinin və özünüzün rəhbərinin, şəkilinin, heykəlinin qarşısında belə əxlaqsızlıq edirsiniz. Bu da cəmiyyətə, ictimaiyyətə yansıyır, cəmiyyət də bunu qınıyır, partiyanı səni rədd edir, qovur bir tərəfə, hörməsiz vəziyyətə salır. Əsayla sürünə-sürünə bir gün pis gündə gəlirsən bura, sözlər də üzvə çırpılır. Əli müəllim yaxşı söylədi də. Dedi ki, ailə üzvlərin, nə bilim, yaxınların, əzizlərin xəbərdardır sənin bu vəziyyətindən, bu mənəvi və ruh halından xəbərdardır. Baxır gözündür. İndi belələri çox qəribədir. Belələri gəlib indi şərəfdən, ləyaqətdən dəm vurur. Şərəfdən, ləyaqətdən kəsad olan insanlar, açıq deyirəm, geçsin bizlər də versin məhkəməyə. Şərəfdən, ləyaqətdən kəsad olan insanlar indi gəlib burada şərəf, ləyaqət bir də işgüzar nüfuzdan dəm vurur. Bunlar elə belə anlayışlı öyle. Bu şərəf, ləyaqət, işgüzar nüfuz, bunlar həm mənəvi, həm də hüquqi istilahlardır, üstulardır. Bunlar hər kəsdə yoxdur. O olmayanlar gəlib indi bugün gör kimlərin üzrədir. Əlbəttə biz pis deyirik. Böyük müdafiə təşkilatı olaraq, müdafiə xətti olaraq mövqe sənədlərimizdə dəfələrlə bildirmişik və bunu hazırda VIP sədri Əli Əliyevə qarşı hakimiyyətin növbəti həm hüquqla, həm mənəviyyatla, həm də əxlaqla bir araya gəlməyən bir aktı, aksiyası kimi qiymətləndiririk. Belə məhkəmə olar, belə hüquq norması olar. Da biz bir hüquqşünas kimi saysız, hesabsız normalara, prinsiplərə, konvensiyalara, ölkəmizin tərəfdaş çıxdığı beynəlxalq sənədlərə istinad eləmişik. Bunları sayan var. Bu məhkəmə deyir ki, bu məsələdir sadəcə olaraq. Hakimi gətirib otuzdurublar burada. Verilən göstərişləri və təlimatları icra edir. Kimdir ki bu hakimlər? Bu hakimlər də hüququn maşadır, vasitədir. Bu ölkəni bu vəziyyətə qoyurlar. Belə ölkə olar ümumiyyətlə. Bu ölkə deyir ki, bu ölkənin adı yoxdur. Bu mafiya quruluşudur. Mən orada Əli müəllim özünə söylədim. Mafiya təsisatıdır. Bir mafiyozlarla biz üstə qalmışıq. Nə məhkəmə, nə prokuror, nə müstəntiq, nə polis. Hakı yoxdur bunlar. Bura mafiyadır. Biz də vətəndaşlar olaraq bizləri təbə sayırlar.
onların belə deyək də anlayışında. Onların anlayışında biz təbələr də bu mafiya sisteminin üzüdəyiz. İndi bizim başımıza nə gələcək? Vuracaqlar, döyəcəklər, tutacaqlar, soyacaqlar, öldürəcəklər. Bu zaman göstərəcək. Amma zamanla biz də bu həqiqətləri bu mafiyozların alnına çırpacağıq. Bunun başqa alternativi yoxdur. Bu qədər. Səfərdə Oldu. Rüfat Bey təfratıyla danışdı bütün baş verənləri. Məsələ burasındadır ki, bayaq orada oturanda düzü mənim yadıma o məşhur bir stat düşdü ki, kişinin qoluna qandalı da kişi gərək vursu. Doğrudan çox bir yabırçılıqdır. Həqiqətən də dünya məhkəmə tarixində yəqin ki, nəyək ki, Azərbaycanda görünməmiş bir hadisədir. Və mən bilmirəm, bu işin təşkilatçıları, o adama mənim yazımım gəldi. Yəqin ki, onun da duyğularını qorumaq lazımdır. Ona görə ki, onu bu vəziyyətə gətirib çıxardanlar, onu belə rezil günə qoyanlar biraz fikirləşməlidirlər ki, onlar fikirləşməyəcək yəqin ki, onların öz məqsədi var. Amma heç olmasa hakimiyyətin zirvəsində olanlar fikirləşməlidirlər ki, Azərbaycanın adına nə boyda birləşədir? Hakim partiya deyirsiniz, sizin hakim partiyanın kabinetlərində belə biabırçılıqla, əxlaqsızlıqla məşğul bularsa və siz bunu gətirib məhkəməyə çıxardırsınız, bilməyənlər də bilir. Yaxşı, heç mən görməmişəm onu, YouTube-da görməmişdim. İndi gedib baxacam, topacam, baxacam artıqsa. YouTube-da yoxdursa YouTube-a da qoyacam. Oba yaxşı hədiyə cavab olaraq deyirəm. Amma yaxşı, bunu biraz da reklam eləməklə, yəni hamımız bu işdən məşğulsuz, bütün hakimiyyət bu işdən məşğulsuz. Ki bunu belə bir adi bir hal hesab edirlər. Hələ bir məhkəməyə çıxardır, cəmaatın da gözünə soxurlar ki, bəli, biz bunu eləmişik və əcəb eləmişik. Hələ bir sizi cəzalandırarıq da, siz elmi adı ilə. Hələ mən bu istəyirəm, mən aranızda olmasın deyəm, bizdə onun başqa adı var. Masturbant bunun elmi adıdır. Əli bəy, Əli müəllim bunu elmi adı ilə adlandırır. Mən elə biraz da başqa cür adlandırardım. Bu nə bir abırçılıqdır. Vallahi mən burada istəyirəm hüquq müdafiəçisi nöqteyi nəzərindən danışım. Üzürlü sayım. Mən bunu bacarmıram. Ona görə ki, burada nə hüquqda, nə hüquq müdafiəsindən, nə başqa şeydə bir dəxli yoxdur. Və əslinə qalsa, mən zarafat edəmirəm. Həqiqətən də o yazığın hüquqları qorunmalıdır ki, o bədbəxti niyə bu günə qoyulur? Niyə gətirib bir ələdə qoyulur? Bu qədər. Səfər bəy, oğru doğru məsələsində. Nedir? Oğru doğru. Oğru elə bağırdı ki, Eylədir də, ona görə deyirəm də, o birdən birə mənim orada yazmışdı, baş verənlərdən ki, kişinin qoluna qandalı da kişi durar da, şimdi bunu gətirib çıxarmışsınız, bunu yazıqdır, bunu belə rəzul günə qoyursunuz, gətirib, belə, nə bilim, bilməyənlər də bilir ki, bu kim günəsidir, mən onun üzünə baxa bilmirdim, birinci onun elə səhhəti ilə bağlı, mənim doğrudan da çıxırsın, narahatlığı var, elə orada da səhhətləndir. Üçüncüsü də ki, bu yazıqdır bu, bu nə olur olsun insandır, vətəndaşdır, niyə bunu gətirib bu vəziyyətə qoyursunuz? Valla mən bilmirəm, gələn məhkəmədə mən belə bir sual verə bilməz ki, içərdəki ən azından bu görüntülər, xoşa gəlməz görüntüləri yayan bir qrup insanlar var. Özləri də gözəl bilir ki, Yeni Azərbaycan Partiyasının o məsul şəxslər, özləri də bilirlər ki, bunun görüntüləri kim yayır. Həmin görüntüləri yayan şəxslərə qarşı niyə bir iddia qaldırılmır? Aydın məsələdir, indi onun itirib axtarın yoxdur axı, indi özümüzü də yapın hansısa bir rəhbər orqanının kabinetinə kim girə bilər ki, mən girə bilərəm ora. Çünki qapıdan bıraxmazlar, polislər bıraxmazlar. Yəqin kimdirsə özlərinkindən də yayanlar. Onu tapsınlar, hə, orada indi qeyri qanunu çəkilir, saat belə bir şeylər vardır. Amma gətirib həmən faktı üzə çıxardan, özə ictimai şəxs haqqında ictimai şəxs gir deyir. Burada nə ləyaqət, nə şərəf, nə 148, nə 148, özə 148. O lap qəribədir, bu özü də bir araşdırılmalıdır ki, yəqin ki, da 2-dən 147 var, bir dənə 148 bölünə qoşurlar ki, tam komplekt olsunlar. Masturbant orada dayanıb, kim ifadə almaq istəyirsə geçsin alsın. Deyə orada tində dayanıb masturbant. Deyə orada dayanıb maşın. Deyə soruşur ki, bu deməsən. Biz Göyüşov Yapın icraçı katiblərindən biri olubdur. O hələliyi məhkəməyə verib və hazırda
148-ci maddə ilə bu gün Yasama rayon məhkəməsində Ələliyevə qarşı cinayət işi açılır. Bugün ikinci baxış idi. Siz burada məhkəməyə gələnləri, eləcə də hüquq müdafiəçilərini, Vətəndaş İnkişaf Partiyasının yetkililərini dinlədiniz. Bizə görə hər birinizə təşəkkür edirik. Biz izləməyə davam edən son məlumatları bizdən ala bilərsiniz. Yayımı bəyənib və paylaşmağı unutmayın.